hər hər zaman keçmiş İlham Əliyev Azərbaycan xalqına şərəfini və namusunu satmaqdan başqa həyatda qalma şansı qoymuyubdu. Bu 1. Bu hər zaman olan şey idi, keçicədə ilirdən keçdikcə daha da güclənibdi. 2. Azərbaycanda sərhədləri bağlayıb korona adı havası İlham Əliyev üçün bitməyib, xalqı ona görə yenə də əzir. Bu 2. Əməciyillərdə olduğu kimi yenə tərkibi dəyişdirilmiş dərmanlar qonşu ölkələrdən belə 5, 10, 10 15 dəfə baha qiymətə satılır. 3. Əməciyillərdə olduğu kimi İlham Əliyev yenə də mənşəyi bəllə olmayan ərzaq məhsullarını ərzaq məhsullarını xalqa satır. Amma Belə hallar çoxdur. Məsələn ki, əvvəl necə idi, indi də elə gəlib gedir. Necə idi, gəlib gedir axarına. Ancaq burada bəzi şeylər var ki, onlar təkcə bu ilə aiddir. Yəni 23-cü ilə aiddir. O nədir, məsələn, çox şeylər var. İndi mənim yadıma düşməyən şeyləri siz də yaza bilərsiniz burada. Zamanlar keçillərdə görürsüz bütün təbiət, bütün qazı, oksigeni hər şey bizə satıblar, anamıza ağlar qoyublar. Amma bu il nələr, yenə 2023-cü ildə ə, daha hansı nələrsə baş verdimi? Buyurun baxaq nəzər yetirək. <coughs> Zaqatalağın icra başçısı, Tərtərin daş keçən icra başçısından sonra bu yaxın günlərdə də Qaradağ icra başçısı Şəhidin xanımına, Şəhidin xanımına get bədənini saq kolun dibində, bədənini saq Polqazan. O belə əvvəlki illərə nisbətən bax belə bu hadisə oldu. İcazə başçısı başçıları şəhid analarını sürüdülər, şəhid analarına bədənini sad eddilər. Bəli. Əvvəlki illərdə olduğu kimi Adil Əliyev Ümid Partiyasının rəhbəri nə idi o? Iı, İqbal Ağazadə Və bəzi dövlət məmurları şəhidin xanımı ilə qızınla cinsi əlaqəyə girdi. Əvvəllər də olduğu kimi bu il də daha çox qazilərin intiharı ilə yataq qalan bir il oldu. Şəhid analarının daha çox sürünməsi, sürüdülməsi, döyülməsi, söyüdülü hadisələrində gördünüz şəhid alanlarını necə sürüyüb döyürlər. Qazilərin daha çox döyülməsi, qazilərin daha çox E, yandırılması. Gör nə vəziyyətə çatdı? Nə vəziyyətə çatdı ki? Paşenyan dedi ki, <coughs> mənim indi onların da qaziləri var da, dedi mənim bir dənə qazi mənə isyan eləsə İlhan Əliyevin qaziləri kimi. Mənim bir dənə qazim mənə isyan eləsə mən İlhanı qalıb kimi tanıyacağam. Gör Paşenyan belə bu sözü dedi ha. <coughs> Ağnıcı 2 kötü poxlu əskərə görə bəli götü poxlu əsgərdir. Mən deyirəm onu. Qabil deyirsə götü poxlu əsgərimizdir. Deməli götü poxlu əsgərdir. Çəkisinin biri 42 -ki kilo, 42 qram -ki olan iki götü poxlu əsgərə görə hazır ki orduda kompası yox, bir korpusa 4 kompas var. Jinallar da belə kompası yoxdur. Müasir kompaslar yoxdur. Və həqiqət kompası heç dərsinin keçən şərəfli zabit qoymuyuvar orduda hamsını məhv eləyiblər. dəyərləmə təlalə Kompas yox, azıb kəndə, dumanda, qeyri-dəyiş şəraitində gedib Ermənəni, Erməniyə əsir düşüb dılğır köpək uşağı, 2 nəfər. Düşməsi cəhənnəm, düşməsi cəhənnəm. Üçü polkovnik, üçü mayor, dördü kapitan olmaqdan 32 rütbəli zabitləri, müddətdən artıq hərbi qulluqçuları Ermənistanə verib bu 2 dılğırı aldı. Dılğırı Bu təlgirarda gəldi ancaq İlham Əliyevin seçim qabağı təbliğatı oldu və dünəndə Şadlıq sarayında tədbir keçiriblər. Yenə ambusman İlham Əliyevin adamları, məmurları İlhama təbrik çıxna bilmənə. Və so, ancaq yezdi kürt mahnıları oxuddular. Göstərdim də sizə. Dünən efirdə göstər. Ancaq yezdi kürt mahnısı oxuddular. Qabaldan zurna ilə long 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 long. Və salam. Çaşələ gəlməyərdi, çaşələ Ermən öldürərdi onları. Üz qarası çəkilən əsir gəlir, götündə də xiyar gəlir. Bəlemədəran bu ilə vəkillərə nisbətən İlham Əliyevin daha çox qatdığını gördük, qatdığını. Qatdı İlham Əliyev, daha çox qatdığını gördük. Əv il ildən pis gələr deyillər, bu il daha dəhşət, daha dəhşətli, daha dəhşətli faciələr gördük biz. Bəlemədəran dəyərli soydaşlarım, Bu il Vasif Talibov vəzifəsindən rədd edildi. Məlum oldu ki, Aras çayı, tarixi Aras çay məcrası ilə dəyişilib 32, biz bildiyimiz 32 hektar Ermənistan'a satılıb. Şey, üzr istəyirəm, İran'a satılıb. Bu il bildik biz bunu. Bu il bildik ki, Aras çayı məcrasından dəyişdirilib 32 hektar İran'a satılıb. <laughs> Yaş, hələ bunu Az TV, Azərbaycan televiziyaları bunu efirə e verdilərsə Deputatlar, məmurlarımız bundan danışdısa, əcəbə, Vasif Talıbov təzədən niyə Vasif Talıbova vəzifə verildi? Əcəbə, niyə evladı hələ generaldır? Əcəbə, bu torpaq satılmaq bir tarixi çay mərcəsini dəyişmək. Bu, bunun xəritə çəkməsi var, bunun DTX-ı var, bunun sərhəd qoşunu var, bunun o biri qoşunu var. Bunun xərçə, ha bunun nə qədər bir orqanları var ki, bunların hamısı birbaşa İlham Əliyevə tabedir. Bu necə satıldı? Dəyərləmətərlərim, dəyərli soydaşlarım. Yəni hadisə var ki, hər il hər il bəlanı gətirir. O bəla hər hər il gəlir. O 10 il bundan qabaqdan gəlir. Əliyevlər gələndən gəlir və yaxud hadisə var ki, təkcə bu il baş verən hadisələrdir ya, və yaxud hadisə bir az qabaq baş versə də o hadisə bu il açılıb ortaya çıxıb. Baxın. <coughs> Dəyərləmətərlərim, Bu il aydın oldu ki artıq elə 2 gün öncə kəsinləşdi Ermənistan bəyanat verdi 102 baza, gömrüb bazası Ermənistandan çıxır. Rusiya mətbuatı, Rusiyanın mətbuatı da dedi ki o baza Azərbaycanda yerləşdiriləcək. Onu politoloqlar da dedi, onun güc strukturları da dedi, onun dövlət televiziyaları da dedi. 102 baza Azərbaycanda yerləşdiriləcək. Amerika gəldi bu il 7 həftə İlham Əliyev vaxt qoydu, İlham Putindən danışdı, seçim təyin elədi 7-8 həftə sonraya. Amerikaya gədib sülh müqaviləsi imzalamasın deyə, o Baydenin də seçim kampaniyasının bir hissəsi idi Germanistan Erməni diasporasını ələ almaq üçün. Alınmadı, Amerika da bunu bildi. Uzun sözün qısası İlham Əliyev Amerikanın 7 həftə sonra sanksiyalarının yanvarın sonu sanksiyalarının gəlməməsi üçün gəlməməsi üçün İlham Əliyev sanksiyaların gəlməməsi üçün. Bundan əlavə İlham Əliyev 102 bazar Azərbaycanə gələcək. Azərbaycanə gələənə qədər hazırkı Kürdəmirdə iş gedir, kazarmalar tikilir artıq, Gəncədə də iş gedir artıq, Bakıda da başqərarcahlar olacaq rusların. Bunlar gələndə hamı deyəcək, ha hə, nə olur, Qarabağə verilmish kimi göstərilib, bütün Azərbaycanı işğal elədilər. Nə oldu İlham Əliyev deyəcək, nə oldu qələbən sənin? Nə oldu qabilə deyirdiz qulağını kəs. Nə oldu Azərbaycan əldən gəcə Yani bu yıl biz bildik ki, Kabil bildi ki Nasoslu herbi aerodromu Rusların değil. Seyfalı poligonu Ruslara verildi artık. Karabağ idare Gəncədən idare edileceği artık. Gerercak orada olacak. o şu bölgeni idare edemek, komşu ülkeleri İran'ı, Orta Doğu'nu, Orta Asiyanı idare edemek için Bakıda gerercak olacak. 500 generalı, mayor olacak Rusların. Biz artık bildik ki bu yıl il, hele ilin ikinci yarısında artık türdemir hava sahəsi böyüdülür. Orada herbi baza, herbi aviasiya e, böyüdülür Rusların aviasiyası pevosu gələcək. Piyada koşunları xan kendine və gənciyə gələcək. Seyfəli poligonu onlara veriləcək. Artık bunu biz gördük. Biz artık bu cil bildik ki, artık 2025-ci ildə çıkmayacak çıxmayacaq. Dedirlər ki, açıkça dediler Suriyadan və Qarabağdan çıkmayacak. Hələ çıxmağımız cəhənnəmə e, ballistik silahlar e, artık konstruksiyalar yerleştirip Qarabağa ve Suriyaya. Artık ə e, necə deyirlər nüvə başlığı daşıyan raketlər belə gətirilir Qarabağ'a. Yəni <coughs> Türkiyə birdən çaşar, e, Amerikaya tərəf gedər. Türkiyədə hökumət dəyişikliyi olar. Ona görə NATO ölkəsini boynunun dalında 102 baza çıxsa belə Azərbaycandan ağır raketlərlə e, Türkiyəni vurmaq üçün gətirlər. O boyda silahların. Dövlət vətənalar. Bu il nələr görmədik biz. Anamız ağlar qaldı, kişi. Ay qardaş, ay qardaş, bacı. Ay bu il ancaq gördük ki, elə xəstəxanalar doludur, aşıb daşır. Təhsilimiz göt günündə ə, ürək infarkta görə ölüm üzrə dünyada 1-ci yerə çıxdıq. Ana uşaq ə, deməli ölümünə görə ə, doğum evlərində dünyada 1-ci yerə çıxdıq. Ə, deməli ən xoşbəxt olmayan gələcəyə ümüdsüz Hə 10 xalqdan biri biz olduq. Dəyərli həvətlərim, dəyərli soydaşlarım. Bu il çox şeylər dedik, çox şeylər gördük. Adət üzrə Xəzər dənizləri, sərvətlər hamısı bloklandı. Xəzərdə qara kürü qalmadı, Xəzərdə ağ balıq qalmadı, Kür çayında balıq qalmadı. Bombalarla partladı artıq təbiəti dağıdılar. Bu il gördük ki, Ərəblər Azərbaycanə daha çox gəldi. İrəblər Azərbaycanı qızdarını daha çox istismar elədi. İlham Əliyev şərəfimizi, bədənimizi satmaqdan başqa bizə şans qoymuyubdu. Xalqa şans qoymuyub. Stoykasını saxlaya bilən adam nadir adamlardı. Qırmızı kitaba düşəsi adamlardı. Dövlət əmədləri mamasızcasına iş adamlarını sıxdılar. Amansızcasına kömrükdə və digər sahələrdə iş adamlarını sıxdılar. Nə qədər iş adamları intihar elədi, qazilər kimi. Nə qədər iş adamları. Eləcə İlham dedi ki, polis sürsün, civinə narko narkotika atsın, kasetini nə pox yirgisin, hamını soysun İlham Əliyevə e gətirsin. Bu il biz İlham Əliyevin məmurlarının özlərini daha çox ölkələri tərk eləməsini gördük, daha çox ölkədən qaşılmasını gördük. İlin sonunda da Rusiyada toplaşdılar. İlham Əliyev Paşinena yalvardı ki, İlham Əliyev Paşinena yalvardı ki, sən Amerikada, Amerikanı oyaladım, demə İlham Əliyevdən danışmışam, demə düzələcək, gələcək. Amerikanı oyaladım ən azından aprel mart ayına kimi oyalа mənə sanksiə verməsinlər denə gəlib qol çəkəcək sülhə e, oyalаm sonra da amerikada seçimlər olacaq başları qarışacaq qarışmasa belə sən nə qədər amerikanı oyalaya bilsən o qədər o qədər mən sənə ölkənə nefti qazı pulsuz verəcəm sat istəsən büdcəngə qoy istəsən özünə götür Sərad rayonlarına hamısında işığı pulsuz verəcəm. Hətta Rusiyanın Gazpromun sizə verdiyi qazın da pulunu mən verəcəm. Dəyərləm ətələrim, gördünüzmü İlham Əliyev? Niyə görə, niyə görə uzadır bə söhbəti? Axır 2-3 milyard İlham Əliyev burada ziyanə düşə bilər. Amma niyə uzadı? 2-3 milyard ziyanə düşsə də burada Zəngəzur savaşına sökəcək Zengizurs dəhlizini alacaqlar, ruslarla o dəhliz ruslara xidmət eləyəcək və o dəhlizlə ruslar ildə 4 trilyonluq mal daşıyacaq, 4 trilyonluq. O trilyonun 1 trilyonu da Erdoğan olacaq. Onun üçün o alırlar. Yer qurusun coğrafiya elverişli deyil. Yer qurusun e, deməli həm də bu seçimlər bir balaca yola verilsin. Bax bunun üçün uzadırlar, oyalırlar. Əcəbə Paşenyan buna razı olacaq mı? Paşenyan e, yoxsa Amerikadan Paşenyan aldatacaq. Qərbi dəm aldatacaq. Bu başqa, bu ilin axırında aldığımız məlumatdır. Dəyənləmədən dəmir yumruğu ancaq xalqımızın başına dəyildi, ancaq qazilərin başına dəyildi, ancaq şəhid analarının başına dəyildi, ancaq körpələr, Azərbaycanda İmam Hüseyn o zamanında o fəryad var idi ha. Ondan Əvvəl 3 qat derdim, indi 33 qat artıq fəryad eşidilir Azərbaycan da, fəryad eşidilir Azərbaycan da. Ancaq ilin sonuna yaxın 20 min yenə şəhit qəbri qazdılar. Ə, ancaq yararsız binalar, hər an uçma təhlükəsi olan binalar yenə də adəti üzrə tikildi. Bütün Azərbaycan tələkədə uğradı. Afrika ölkələrində belə artıq tək də kölgələr qalıb ki, Ə, kommunal ə, xətlər yerin altından o ə, necə deyim standartlara uyğun ə, getmir. Artıq ə, Afrika belə bunu aradan qaldırdı, amma İlham Əliyev aradan qaldırmadı. Şəkil çəkdirir pişiklə elektrik stolpalarını nə gündə. Ölkənin artıq Tovuz rayonunun ə, 70 faizə qədər kəndləri belə qazdan istifadə edə bilmirsə üzəməli elektrik verilmirsə, internet verilmirsə, 70% tozun kətlərinə belə aranı var, dağı var, kətlərinə yol yoxdursa, indi gəlin tamaman Gədəbəyə baxın, tamaman Yardımlıya baxın, tamaman dağlıq ölkələrə baxın. Bütün uğursuzluqlarını Qarabağda fokuslandıran İlham Əliyev yenə də ölkəni banklot elib, ölkəni götbaş elib, ölkəni iflis, sifliz elib ölkəni ancaq İlham Əliyev 100 səfər etdisə Bakıdan qırağa, rayonlara, onun 90-ını Şuşaya, Füzuliyə etdi. Bütün uğursuzluqlarını Qarabağ fonunda uğur kimi bizə qismət elədi. Qarabağda şəhid olanlar şəhid olmadığını gördük, İlham Əliyevin maraqlarının, Putinin, Ərdoğanın maraqlarının qurbanı olduğunu gördük. Əziz vətənlərim, Ərdoğanın danalarını orada gördük, İlham Əliyevin narkotik plantasiyalarını gördük, İlham Əliyevin şirkətlərini, Putinin qızıl şirkətlərini belə götürən, götürən şeylər gördük. Yəni Qarabağ bizdən başqa hər kəsə xidmət edir. Əvvəllər ruslar orada ermənləri kölgəsi altında saxlayırdı qanunsuz. Sizin bu dəmir yumruq onları qanunlaşdırdı, imzaladı. Artıq 140 min erməni gətirməyə İlham Əliyev deyir, hazırıq və sənəd sünnətdən də Rusiya onları orda müdafiə edəcək. Yəni bildiyiniz 100 ildən sonra Rusları gətirdi, ölkəmizə soxdu bu xain Çopayoğlu, xain. İlin sonuna yaxın İlham Əliyev açıq bəyanatlar verdi ki, mən Qərbə doğru getmirəm, Qərblə də heç marağım yoxdur, mən Rusiyaya doğru gedirəm, Rusiyaya doğru gedirəm. Rusiyada batan gəmidir, Titanik gəmisi. Özləri ağlaşırlar. Və indi ilin sonu budur. Yəni 2023-dən çox danışmaq olar. <coughs> 2023-dən çox danışmaq olar. 2023 bir bəla ilə oldu. 2023 getsin, bir daha gəlməsin. Bir şəhid anasını zorlayırsa İlham Əliyev deməli bütün şəhid analarını zorlayır deməkdir. Da 20-sinə, 30-na ev verib, nə bilmirin, nəsə eliyi boğulub polisa düzəltdir. Orda suvenir kimi qoyub ya onların balalarını, nəvələrinə suvenir kimi qoymaq deyil. Şor göstərməkdir. Bir şəhid anasını, bir şəhid xanımını zorlatsa deməli ə, hər kəsi bütün şəhərlərdə zorlayır demək. Dəyərləmədən dəyərli soydaşlarım, tam tam sürətlə İlham Əliyev və onun qanəçən məmurları xalqı soymaqdan öz planlarını, öhdəliklərini tam şəkildə yerinə yetiriblər. Əl-səmmətəllər. Deputatlarımızın hamısı iş adamlarıdır, nazirlərimiz hamısı iş adamlarıdır. Şirkətləri milyardları var, ölkə daxilində və ölkə xaricinə Ancaq Avropanın nazirinin maaşı bizim nazirin maaşından ya eynidir ya bir dəfə artıqdır. Yəni bizim nazir nə qədər maaş alır? Deyəndə isə 10 min alır da, 10 min. 10 min alır da nazirimiz. 10-12 min nazir pul alır. 8-10-12 min pul alır nazirlərimiz. Elə deyilmi? Avropanın nazirinə qədər pul alır. Avropandə nazir 8-10 min pul alır. <coughs> yəni Bu evro ilə alır, o manatdan alır. Eləmi? Eləmi? Elə. Deputat nə qədər alır? 6 6000 7000 pul alır. E, Təqaüdü məqayidi demirlər, e, olar deyəndə gəlir 8-10 minə çatır. Avropanın deputadı da elə o qədər pul alır. Yəni nəzərsiz dollar evro nöqteəsində nəzərə alanda deputatımız, nazirimiz, icra başçısı Avropanın içindən yəni yarısı qədər pul alır, yəni, yarısı qədər. Ancaq mətsesdramız, hərbiçilərimiz Holislərimiz, ancaq müəllimlərimiz, həkimlərimiz, qamaxozi işçiləri, fəhlələrimiz iş tapsa belə Avropanın eyni qayda işçisindən 20 dəfə, 30 dəfə aşağı maaş alır. 20 dəfə. Hətta heç bir sərvəti olmayan Ermənistan And olsun Allah'a bizim ordunun əskəri, əskərimizdən, zabiti-zabitimizdən, polisi, polisimizdən, hərbi, hərbi kimizdən, həkimi, həkimlə, meçestrası, meçestradan and olsun Allah'a 3 dəfə, 4 dəfə artıq pul alır. Maşallah. Dollara çevirəndə. Bunu mən demədim, bunu polkonla general vəzifəsində olanlar dedi. Biz onu bildik ki, batmış dediyiniz Heç bir servet olmayan Ermenistan'ın iktisadiyatı 9 tam onda neçə faiz böyüdü. Yani 10 faize kadar iktisadiyatı böyüdü. Təkcə 1 il ərzində. 7 faizden çok büyüdü. Bizim iktisadiyyat hiç bir faiz böyüyü Yalan rəqamla 0.5. Hay Allah 0.5 faiz. Böyüdü deyirlər. O da yalandı. Allahın dialəmatələri. Bir hökumət milli olmayanda. Bir hökumət milli olmayanda başımızda duranlar hamısı erməni, yezdi, kürd olanda bundan artıq nəsə gözləmək olmaz. Sərt qərarlar verildi. Əlindən balıq tutmaq tilovu, yəni qarmağı 100 metrə çayın qırağında görsələr 700 manat cərimədir. Lülüşün boyunda balıq tutsan 1700 manat cərimədir fiziki şəxslərdə gedir 20 min, 25 min, nə bilim nə. Ay qardaşlar. Ay qardaşlar, başınıza dönümsizin. Bu nə idi elə? Tüştük poxa. Yəni belə bir poxtu ki, da bunu çox demək olar, çox saymaq olar. Yəni xalq qırağda məalicə olur, eləmi? İrandar, Gürcüstanda Səhrəddin yabaqlıblar. <coughs> Ailə şirkəti imkan olanlar təyərə ilə gəlib gedirlər. Kasıblar da gəlmirlər. O kasıblara ölümə verdi. Harda dey 800.000-1600 manat tapa bilməyən, Samolyota verməyə gələ bilməyən adam qalır orada gələ bilmir. Hamısı gedir cəfəyə ölümə. Bağın artıq, artıq Ukrayniyadan gələnlərin Avropaya çoxu Azərbaycanlı idi, orada vətəndaşlıq alanlar idi. Qabil kimi mübarizə paran oğlanlar götünlə 100lik mismar çıxardır, 150lik oturum ala bilmir. Zorla alabilir 5-10 nəfər il arzında Ancaq adamlar gəldi quymaq kimi yaşayırlar. Nədir, nədir Ukrayna vətəndaşı olublar Avropada. Artıq qərar verildi. Hansı deportasiya edilir savaşa gedir Ukrayna tərəfə. Zaten rusiyadaşları qoymuyublar çıxmağa qalib orda. <laughs> yəni ordan ora qırğına verdi. Burdan bura qırğına verdi. Ölkə daxilində belə görür. Hər yerdə İlham Əliyev soyqırım təşkil eləyir. Hər yerdə soyqırım gedir. Hər yerdə soyqırım gedir. Azərbaycan türklərinə qarşı. <coughs> Deməli bu barədə çox danışmaq olar. Elə bir dəhşətli şeylər danışmaq olar ki, əzəmət eləm, dəli soydaşlar. Hələ indi yeni qərar verdilər. Gələn ildən 4000 alış-veriş elədənsə böyük bir həcmdə vergi vergi tutacaqlar, dəhşətli dərəcədə vergi tutacaqlar gələn ildən yanvarın 1-dən, seçimlərdən sonra anamızı donbaldıq, gözümüz baxa-baxa qayıracaqlar. Arba duşağımıza bax donbaldıq gözümüz baxa-baxa qayıracaqlar baxa biləsiniz. Bundan başqa dəyərli həmvətənlərim, sabahdan etibarən buraxılış sənədqəsi olmadan kimsə 2 nəfər adam daşısa, taksi kimi, nəsə daşıdılsa 2000 manat cərimədir. Vay anan vay. Vay anan vay, vay. Bu Türkiyəni də banklot elədi, axırda da Atatürkü, Atatürkü məhv eləmək istəyən Erdoğan özü məhv oldu. Budur bax bu yaraşığına Lənət olmuş bu, Ərəbdə çıxıb deyir ki, bu Qaniçən, bu Qaniçən Ərəbdə çıxıb deyir ki, mənim demir is, Türk xalqı ilə dostluğum. Mən Ərdoğanla dost, dostluğum davam eləyəcək. Niyə də dost olmasın? Ərdoğanla Arvadı sünnü, Minanı əminə elədi. Arvad elədi özünə. Birincisi, Ərdoğan da Ata Türkün düşməni, Ərdoğan da Türkün düşməni, sən də Türkün, Ata Türkün düşmənisən. Nədən də dostluğun sənin olmamalıdı. Adam çıxdı, güyə açıqlama verir. Birinci açıqlamasında dedi ki, bizim şərtlərimiz, şərtlər də geriyə geri addım atmaq yoxdur. İkinci ani nə olacaq? Deməli Məkkə ziyarətnə, ocaq ora Kəbəyə ziyarətə getmək. Sonra gördüyüm böyük miqdarda pullardan olaraq ən çox pul Türkiyədən gəlir. Sonra çıxdı yox dedi ki, Ərdoğan bizim dostumuzdur deyir. Əbədi olaraq qalacaq. Ərdoğan Şərdoğan, Türkün düşməni olan Şərdoğan. Atatürkün düşməni olan şərdi olan sən də eyni düşmənsən Türkiyədə, Atatürkə də. Türkün atası Atatürkə də. Siz sizin ki elə bir-birinizlə qardaşlığınız tutur da, vəssalam. Niyə də tutmasın ki? Nəysə Allah bəlasını versin bunların. Deyələmədən, dəyərli soydaşlarım, <coughs> diktatorların hamısı belə görtdü. Diktatorun 1001 adı var, onun da biri görtdü, göt. Kral görtdü, diktator görtdü. Ə, e, deməli <coughs> dələmədələr keçə, keçən ildən çox danışmaq olar. Vay, şüvən, bəla, xaos, skandal, skandal. Keçən il 23-cü il getsin, gəlməz olsun. Tam bir skandal. Ancaq bu skandalın içində yaxşı şeylər də olacaq. Yəni günəşin şüaları o buludlar arasından çıxması bilirsən ki külək vurub aparacaq bu buludları o günəş sənə işığı saçacaq bax indi keçək 20 20 4-cü ilə 2024-cü ilə əjdaha ilinə əjdaha özü bilər kimi minər kimi çıxar yəni udar Yeah. <sighs> Mən deyirəm bunu. İçimi e, tək mən demirəm bunu. Biden deyir bunu. İlimunatiler deyir bunu. Göstermişim da Bir de vaxt uzatmak istemiyorum. İlimunatiler deyir bunu. Masonlar deyir bunu. Mossad deyir bunu. M5 deyir bunu. Bunu Zelenski deyir. Bunu Amerika deyir. Bunu Amerika Başkanı deyir. Bunu Vanga deyir, bunu Ganga deyir, bunu gedişat onu göstərir ki, 24-cü ildə nələr olacaq. Birinci, Cəmin 23-cü il daldı qaldı. Allah, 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 Allah. Yeni il keçən günü dualarınızı əskiyə eləməyin birinci. Hər dəfə özümüz üçün dua elədiniz, poxun içindən çıxmamadınız. Bu dəfə qurbanlar deyin. <coughs> Zəf həm qurban əleyh, əleyh nəyə? Bu gün hərə özü üçün nəzir, niyaz, həm qurban, nə dilisə desin. <coughs> İlham Əliyevin getməsinə. İlhan Əliyev edəcək bu il. Əslində qalsa keçən il getməli idi. Əslində qalsa sadəcə müəyyən dərəcə Amerikada respublika açılar. Dərin qlobal güclərin bir balaca uzlaşmaması İsrail savaşı, Putin Ged Hagetdə İsrailnə arasını böyütmək, birisi də Putin özü İsrailə boyun əyən adamdır Yahudilərə. Dünyanı idarə edilən Yahudilər. Demək, dəyərli ədəbiyyatlarım, dəyərli soydaşlarım, 24-cü ildə nələr olacaq, nələr? Onları da deyəcəm. Mənim baxış açım da var burada. Gecdik. 1-ci